aparıcı Vüsalə Əlzadə qızının doğum gününü bu sətirlərlə təbrik edib. Hər yaş insanın ruhunu, düşüncələrini, həyata baxışını dəyişir. Hər yaş biraz kamilləşir, püxtələşir insan. Hər yaşda insanlığını, mərhəmətini, ürəyindəki rəhmi, Allaha inamını, gücünü, xanımlığını qorur. Gözəl qızım, mənim bu həyatdakı tək gücüm, tək tapınağım, tək sərvətimsən. Səni verən Allahıma şükürlər olsun. 10 yaşı mübarək nəfəsim, tək arzum, diləyim. Ömrüm yetdiyi qədər yanındayım. Kölgən olub çətirin, nəfir olub uğurlu yolun olacağım. Səni sağlam, savadlı, xoşbəxt görməyi nəsib etsin Allahım mənə. Dünyama gəlişin mübarək mənim qışımın yazı, 10 fevral möcüzəm.